Özüyle bahem bu çay kimleri ucaltmadı, kimleri ebedi yaşar eləmədi. Bəzən coşub daşan, bəzən sakitcə məcrasına çəkilən kür kimlere ana olmadı. Qədim Cavad elinin bu yörəsində su qovuşanda xan aras həzin-həzin, şirin-şirin əbədi vəhdət nəğməsi uçuldayır. Bəndin o biri üzündə müqəddəs bir məbəd var, elm məbədi. O məbəd ki, buradan böyük şəxsiyyətlər tarixə boy verib. Yahya İbrahimov kimi. Sərasər 45 ildir Yahya müəllim bu yoldan addımlayır. Evdən məktəbə, məktəbdən evə tələsir. Hər kəs onu belə qəbul edir. Bu, Yahya müəllimin gündəlik həyatıdır. Yahya müəllim sadə, amma olduqca şərəfli bir həyat yolu seçib. 9 may 1947-ci ildə Sabirabad rayonunun Cavad kəndində dünyaya göz açıb. 1965-ci ildə Sabirabad rayon Mirzə Ələkbər Sabir adına bir saylı orta məktəbini bitirib. 1967-ci ildə rayonun Zəngənə kənd 8-lik məktəbinə pioner baş dəstə rəhbəri təyin edilib. 1968-ci ildə Azərbaycan Dövlət Pedagoji İnstitutunun İftidai Təhsil Pedagogikası və Metodikası Fakültəsinin qiyabi şöbəsinə daxil olur. İkinci kursu bitirdikdən sonra 1970-ci ildə hərbi xidmətə çağırılır. 1972-ci ildə hərbi xidmətini başa vurduqdan sonra yenidən təhsilini davam etdirir və 1975-ci ildə bu tədris ocağını bitirir. Təhsil aldığı müddətdə eyni zamanda Cavad kənd 8-lik məktəbində sinif müəllimi kimi fəaliyyət göstərir. 1973-74-cü tədris ilindən 1992-ci ilədək Cavad kənd 9-lik məktəbində tədris işləri üzrə direktor müavini kimi çalışır. 1992-ci ildən indiyədək Şiralı Cəbrayilov adına Cavad kənd tam orta məktəbində pedagoji fəaliyyətini davam etdirir. Uzun müddət müəllimlik fəaliyyəti ilə yanaşı, rayon təhsil şöbəsində metodist kimi də fəaliyyət göstərib. Yahya müəllimin öz ixtisasına aid çoxlu metodiki vəsaiti var. Dərslərinin tədrisində bu metodiki vəsaitlərdən bacarıqla istifadə edir. Bunun nəticəsidir ki, onun şagirdləri dərsləri yaxşı mənimsəyir və həmişə hazırlıqlı olurlar. Yahya müəllim işində olduqca tələbkar və ciddidir. Həm də çox sadə insandır. Şagirdləri onu, o da şagirdlərini çox sevir. Hər birinə övlad məhəbbəti ilə yanaşır. Kim isə bir sətir, nə olur sən o günləri bir çağırın. Bu gün 9 maydır, mənim anadan olduğum gündür. Artıq ömrümün 70 ili keçib. Bu 70 ilin, demək olar ki, 52 ilini
əmək fəaliyyəti ilə məşğul olmuşam. Bunun 42 ili tamamilə pedaqoji fəaliyyətlə bağlıdır. Bu dövrlərdə, mən pedaqoji fəaliyyətdə olduğum dövrlərdə heç də demək olar ki, buna sevinmişəm, həmişə bununla fəxr etmişəm ki, mən müəlliməm. Müəllimlik sənəti çox gözəl peşədir və bu peşəyə məni əvvəldən gətirən mənim müəllimlərimə olan, ilk müəllimlərimə olan həvəsim, ona olan məhəbbətim və onlara olan həsədim idi. Ona görə də uşaqlıqdan mən öz-özümə söz vermişdim ki, mən gələcəkdə orta məktəbi qutarandan sonra müəllim olacağam. Doğrudur. Bu, o qədər də asan deyildi. Ona görə ki, qarşıda məni böyük çətinliklər, imtihanlar gözləyirdi. Lakin bu imtihanların hamısından mən şərəflə çıxdım və öz arzuma çatdım. Və öz arzuma çatmaqla bu peşiyə həddindən artıq vuruldum. Ürəkdən vuruldum. Demək olar ki, bu peşənin sanki elə bil ki, vurğunu edim. Ona görə də ilk dəfə məktəbə Cavadkən 8 illik məktəbinə qədəm qoyanda, şagirdlərimlə görüşəndə, ilk dəfə sinifə daxil olanda əlbəttə müəyyən qədər həyəcan keçirirdim. Ondan sonra isə bu həyəcanlar getdikcə məndən gedirdi. Uşaqlara olan, şagirdlərimə olan həvəs getdikcə artırdı. Mən onlara bir şagird kimi baxmamışam. Həmişə mən onlara ata kimi, ondan sonra həmişə demişəm uşaqlar, məktəbdə sizin həm müəllimlər atanızdır, evdə isə öz nədir, atanızdır. Ona görə də şagirdlər də məni çox sevirdi, çox istəyirdi. Mənim şagirdlərimdən demək olar ki, çoxu Respublikamızın ayrı-ayrı guşələrində, ayrı-ayrı şəhərlərində çox böyük vəzifələrdə, qulluqlarda işləyir. Hətta onlardan bir neçəsi elmlər doktoru. Ondan sonra fəlsəfə üzrə, məsələn, elmlər doktoru adına layiq görülmüşdü. Ona görə də mən onların hamısı ilə fəxr edirəm. Mən bu günləri mənim 70 illiyim məktəbimizə qeyd olurdu. Çox sevindim. Ona görə sevindim ki, mən gördüm ki, uşaqlar da doğrudan mən onları nə qədər sevirəmsə, onlar da məni çox sevir. Pedaqoji fəaliyyətim dövründə mən heç də təkcə dərs deməyimlə kifayətlənməmişəm. Mənim tez-tez açıq dərslərim keçirilib. Həmin dərslərdə yaxın kəndlərdə olan orta məktəbin müəllim kollektivi iştirak edib. Öz təcrübəmi başqa məktəblərdə mən dəfələrlə yaymışam. Bax, bunun nəticəsidir ki, dövlətimiz məni yüksək qiymətləndirib, mənə dəfələrlə fəxri fərmanlar verib. Mən həmişə öz evladlarımı da müəllim kimi görmüşəm. Bax, bunun nəticəsidir ki, evladlarımdan üçü müəllimlik peşəsinə yiyələnmişdir. Bu məni çox sevindirir və bununla da fəxr edirəm. Mən həmişə uşaqlarla, öz evladlarımla söhbət edəndə onlara mən başa salıram. Başa salıram ki, müəllimlik peşəsi çətin peşədir, şərəfli peşədir, lakin bunu bacarmaq lazımdır, buna çatmaq lazımdır. Odur ki, onlar da həmişə mənim yolumla gedir və çalışır ki, atalarının bax bu getdiyi yolu davam etdirsinlər. Mən bununla fəxr edirəm. Çox sağ olsunlar. Demək olar ki, mən buna çox razıyam. Yəhiyyə müəllim daim axtarışda, inkişafda olan insandır. Bunun nəticəsidir ki, o 2002-ci ildə ikinci ixtisas kimi Azərbaycan Müəllimlər İnstitutunun Ağcabədi filialının Azərbaycan Dili və Ədəbiyyatı fakültəsini bitirdi. Yahya müəllimi 1974-cü ildən tanıyıram. O vaxtdan da mən Yahya müəllimi tanıdım orada. Yahya müəllim dərs hissə müdiri idi. Mən tarixçi kimi məktəbə gələrkən o mənə lazım olan bütün qayğıları göstərdi. Yahya müəllim əsl pedaqoq, təmiz işçi, savadlı, kəndin xeyrində, şərində yaxından iştirak edən bir şəxs idi. Mən öz-özümə daim belə bir sualı verirdim. Yahya müəllimin bu qədər nüfuzlu olmasının, bu qədər gözəl müəllim olmasının səbəbləri nədir? Doğrudan da Yahya müəllim daim öz üzərində işləyirdi, sənədləri mütaliə edirdi, yoldaşlarına da həmişə lazımi köməklik göstərirdi. Ona görə də bütün kollektivin, bütün müəllim işçilərinin dərin hörmətini qazanmışdı. Yahya müəllim indi bu gün 70 illik yubileyini qeyd edir. Mən Yahya müəllimə nə arzulayıram?
Yahya müəllimə ən şirin arzularımı bildirirəm. Allahdan arzu edirəm ki, o gün olsun biz Yahya müəllimin 100 illiyini belə qeyd eləyək. Baxmayaraq ki, Yahya müəllimlə mənim yaş fərqim bir 10 yaşa bərabərdir, amma onu bir yaxın yoldaş kimi uzun müddətdir ki, tanıyıram. Mən hələ orta məktəbdə oxuyanda o artıq müəllim kimi fəaliyyət göstərirdi. O qayğıkeş, mehriban, sabadlı, vətəninə, torpağına, elinə bağlı olan bir insandır. Yahya müəllim zəhmətkeş bir insandır. O əlindən gələni əsirgəməyib ki, onun şagirdləri yaxşı oxusunlar, ali məktəblərə daxil olsunlar və bu belə də olub. Yahya müəllim artıq 70 yaşı tamam olur. Mən bu münasibətlə Yahya müəllimi ürəkdən təbrik eləyirəm. Ona can sağlığı arzu eləyirəm. Həyatda xoşbəxtlik arzu eləyirəm. Məmməd Araz deyir ki, vətən mənə oğul desə nə dərdim? Mamur olub qayasında bitərdim. Əlbəttə, Yahya müəllim artıq bu vətənin oğludur. Çünki o öz əməlləri ilə, öz işləri ilə, öz fəaliyyəti ilə bu adı doğruldu. Bağban bəslədiyi ağacların barına sevindiyi kimi, Yahya müəllim də öz yetirmələri ilə fəxr edir. Hazırda cəmiyyətimizin bir çox aparıcı sahələrində Yahya müəllimin yetirmələrini görə bilərik. Min arzulu, min diləkli, çox hörmətli Yahya müəllim. 70 il Sakrat ömrüdür. 70 il ömrün müdrikliyidir. 6-cı əsrdə yaşamış İran padişahı Xosrov Ənuşravanın vəziri Büzürkməyir yazır ki, ağıl bütün xoşbəxtliklərin açarı, bütün saadət qapılarının əsasıdır. Yahya müəllim Sabirabad rayonu Cavad kəndində sevilib seçilən ziyalılardandır və Ulu Tanrının ona verdiyi ömür payını şərəflə, vicdanla, namusla yaşayır. Allah ömür versin. Cavad kəndi Kürlə Arazın ovuşduğu nahiyədə, Şirvan zonasında yerləşir və bu kəndin elə Kür sahilinə yaxın bir məkanda da Cavad kəndi orta məktəbi qərar tutub. O məktəb ki, mən bir zaman orada təhsil almışam, tədrisin, elmin müəyyən sirlərinə aşina olmuşam, buradakı müəllimlərdən zaman-zaman dərs almışam, tərbiyə almışam və ona görə də təbii olaraq o məktəb və onun pedaqoji kollektivi mənim yaddaşımda həmişəlik həkk olunub. Yahya müəllimin atası Mütəllib kişi və onun qardaşları Sədirxan müəllim, Sultan kişi və mən bunları tanıyırdım. Və hətta Sədirxan müəllim, onun qardaşı, Mütəllim kişinin qardaşı bizə dərs deyirdi, coğrafiya dərsi deyib orta məktəbdə. Yəni, bunlar bir zabitəli, doğrudan da kəndin ağır, ciddi insanları olublar, həm də ibadət əhliləri olublar. Dinlə, ibadətlə məşğul olublar və burada dediyim kimi doğrudan da həm ailəyə, tərbiyə, həm tədrisə, təlimə ciddi diqqət var idi. Və təsadüfi deyil ki, mütəllim kişinin ailəsində olan bütün uşaqlar, mən oğlanları nəzərə tuturam, hamısı ali təhsillidir. Belə deyək ki, Sovet dövründə öz gücünə, ali məktəblərə qəbul olmaq doğrudan da çətin, əzablı bir iş idi. Yahya müəllimin özü, onun kiçik qardaşı Mikail həkim, Mikail doktor, ondan sonra Yasəf müəllim, ondan sonra Ziyad xan, bu texniki sahədə o da ali təhsil almışdı. Yəni bu ailə mən bildiyim qədər və onun qardaşlarına da mənsub olan övladlar hamısı ali təhsil almış insanlardır. Bu məktəbdə həm də Yahya müəllimin həyat yoldaşı Gülbəniz müəllimə fransız dili mütəxəssis olaraq dərs deyirdi və biz həm də ondan dərs almışdıq. Dediyim odur ki, onların doğrudan da mənim həyatımda, bəxtimdə, taleyimdə onların böyük uğurları olub, böyük nailiyyətləri olub və bu mənada mən onlara qarşı həmişə minnətdarlıq hissləri ilə doluyam. Yahya müəllimi mən təbrik edirəm, onun 70 yaşı münasibəti ilə ürəkdən təbrik edirəm. Möhkəm can sağlığı, işgüzar fəaliyyət arzu edirəm. Arzu edirəm ki, nə kimi arzular var onlara çatsın. Söhbət mənim ilk müəllimim. Yahya müəllimlə gedir, İbrahimov Yahya,
Mütəllim oğlu. 1972-ci ildə ilk dəfə məktəbə qədəm basarkən mənim ilk qələm tutan müəllimim, qələm tutmağı öyrədən müəllimim hətta Yahya müəllim olmuşdur. Yahya müəllim nəinki mənim Sabirabad rayonu Cavad kəndində həmən məktəbdən təhsil alan uşaqların demək olar ki 90 yoxa 100%-ində belə onun əməyi olmuşdur. Yahya müəllim bir pedagog olaraq öz dəstək xəttini bugünkü günü də həmən məktəbdə qoruyub saxlamışdır. 45 il az ömürdür. 45 il keçib bugünkü gün Yahya müəllim mənə qələm tutmağı öyrətməyindən. Bugün Yahya müəllim 70 illiyini qeyd etməyə hazırlaşırıq. Yəqin ki, o tədbirdə biz də iştirak edəcəyik böyük məmnuniyyətlə. Mən də fəxr edirəm ki, həmən tərkibdə mən də varam. Yahya müəllimin belə deyək, 70 illik yubileyində iştirak etmək mənə də nəsib olub. Yahya müəllimin bir çox şagirdləri bugünkü günü Bakıda, necə deyirlər, onun sırf əməyinin çörəyini yemiş olurlar. Bugün mənim sahib olduğum şirkət, Evento şirkəti olaraq, deyərdim ki, Yahya müəllimin rəhbərliyi altındır. Niyə görə? Çünki bugün hesablamağı, toplamağı, çıxmağı hamısı bizi Yahya müəllim öyrədib. Təbii ki, ondan sonraki illərdə də başqa müəllimlərimizin əmək olub. Ancaq biz tikinti ilə məşğul olan şirkəti, binanın özülü, fundamenti, belə deyək, möhkəm olmasa, o bina yəqin ki, yararsız olar. Ona görə də bizim fundamentimiz Yahya müəllim elə tənzimləyib ki, bugünkü günü necə deyərlər, həmən binanın ucalda-ucalda gedirik. Heç bir problemimiz yoxdur. Yahya müəllim mənə hər tərəfli yaxın insandır. Niyə görə? İlk öncə dedim, o mənim müəllimim olmuş. Sonra atamla çiyin-çiyinə son günə qədər, son mənzilə yola salan günə qədər eyni məktəbdə çalışmışlar. Atam həmən məktəbin direktoru olub, Yahya müəllim dönə müəllim olaraq çalışmış. Amma daha önəmlisi odur ki, nə xoş təsadüf ki, Yahya müəllimin özünün də birinci sinif müəllimi mənim atam olmuşdur. Yəqin ki, bu təsadüfdən deyil, qismətdən deyil. Yahya müəllimə yazmağı mənim atam öyrədib. Yahya müəllim də öz belə deyək də, müəllimlik borcunu yerinə yetirib, mənim də birinci sinif müəllim olub, o da məni yetişdirib. Bugün Yahya müəllim atamın əməyinin bəhrəsidir, mən də Yahya müəllimin əməyinin bəhrəsiyəm. Və bunun üçüncü tərəfi də var, Yahya müəllim həm də məndən qohumdur. Yahya müəllimin həyat yoldaşı Gülbəniz müəllimə, mənim xalam qızıdır, o da bizdə fransız dili tədris edib orta məktəbdə. Biz ona da, belə deyək də, ona da təşəkkürümüz düşür, ona da göz aydınımız düşür. Bu günləri ömür gün yoldaşının 70 illiyi qeyd edilir. Ona görə də öz xalam qızı həm də mənim fransız dili müəlliməm, Gülbəniz müəllimə də təbrik edirəm. Balalarını təbrik edirəm. Yahya müəllim qız evladları böyüdüb ki, hərəsi bir universiteti qutarıb, hərəsi bir sənət sahibidir öz ailəsində. Onunla bərabər Yahya müəllim fərq qoymayıb məktəb illərində ki, bu başqa adamın qızıdır, öz qızıdır, qohumumdur, dostumdur. Yahya müəllimin yeganə xüsusiyyəti olub ki, onun üçün fərq olmayıb. Təhsil təhsildir. Yahya müəllim Sabirabad rayon təhsil sistemində nümunəvi müəllimlərdən biridir. Çünki onun həmişə uğurlarını işitmişik. Hər bir necə deyərik, bir müəllimə ad vermək lazım olanda bizim məktəbdən şəxsi Yahya müəllimi göndəriblər. Yahya müəllimə necə deyirlər, uzun ömür, daha çox, daha faydalı ömür arzulayırıq. Yahya müəllimin səmərəli fəaliyyəti heç vaxt diqqətdən kənarda qalmayıb. O hələ 1974-cü ildə sosializm yarışının qalibi döş nişanı ilə təltif edilib. 2003-2004-cü illərdə ilin ən yaxşı müəllimi müsabiqəsinin qalibi olub, 2007-ci ildə Təhsil Nazirliyinin, 2010-cu ildə Sabirabad rayon icra hakimiyyətinin fəxri fərmanlarına layiq görülüb, 2012-ci ildə Azərbaycan ziyalısı fəxri diplomu ilə təltif olunub. Bu siyahiyə Yahya müəllimin 70 illik yubileyi münasibəti ilə Sabirabad rayon təhsil şöbəsi tərəfindən 8 may 2017-ci ildə verilmiş daha bir diplom əlavə olundu. Yahya müəllim ictimai işlərdə də fəaldır. 2003-cü ildən Yeni Azərbaycan Partiyasının üzvüdür. Elə həmin il Azərbaycan müəllimlərinin 12-ci qurultayına nümayəndə seçilib. 2003-2007-ci illərdə 65 saylı Sabirabad Kürdəmir seçki dairəsində seçki komissiyasının üzvü kimi fəaliyyət göstərib. 2013-cü ildən Cavad kənd icmasının sədridir.
İcma sədri kimi kəndin abadlaşmasında çox böyük işlər görüb. Bugün məktəbdə şadyanalıqdır. Yahya müəllim ömrünün 70-ci baharına qədəm qoyur. Pedagoji kollektivdə, şagirdlər də, Yahya müəllimin yetirmələri də buradadır. Hər kəs sevimli müəllimlərini təbrik edir, bu işıqlı sima haqqında ağız dolusu danışır. Əziz atam, əziz müəllimin Yahya müəllim, sizi də yüklüyünüz münasibətlə ürəkdən səmimi qəlbdə təbrik edirəm. Arzu edirəm ki, hələ keçən üçədə yüklüyünlər qeyd edəsiniz. Ən qiymətli yemək olan can sağlığı arzu edirəm sizə. Gülbəniz müəllimində demişdə. Bu öndərimiz də müəllimə böyük qiymət vermiş. Çünki müəllim cəmiyyət üçün ən şərəfli, ən mənəvi, mənən təmiz insan yetişdirir. Rayonun bütün pedagoji kollektivi adına, rayon rəhbərliyi adına sizə uzun ömür, can sağlığı arzu edirəm və bundan sonraki fəaliyyətinizdə həmişə belə bir şərəfli ömür yolu arzu edirəm. Əziz qonaqlar, əziz həmkarlar, sevimli şagirdlərimiz, əvvəla sizin hər birinizi salamlayıram. Bu ülke tədbirimizə gəldiyiniz üçün hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Yahya müəllimi bugün bizim kəndimizin axsaqqalı, hamımızın müəllimi, əsl bir müəllimin 70 yaşlıqdan olur. Onun yüzlərlə şagirdləri ölkənin müxtəlif ali məktəblərində, orta ixtisas məktəblərində, peşə məktəblərində təhsil alır. Tədbir əsl el bayramını xatırladır. Fidan balalar təbrikə əl boş gəlməyiblər. Olduqca gözəl və orijinal konsert proqramları ilə çıxış edirlər. Thank you.
hamısı minnettarım. Yahya müəllimə böyük hörmətinizi sübut edəriz. Mən də Yahya müəllimə nə deyə bilərəm? Ona sağlam ömür, sağlam uzun ömür arzulayıram. Uzun illərdir bu evi, bu ocağı Yahya müəllimin və Gülbəniz xanımın nəfəsi isidir. Mayası halallıqdan yoğrulan bu evdə, bu ailədə daim səmimiyyət, mehribanlıq hökm sürür. Başqa cür də ola bilməz. Axı bu, Yahya müəllimin ailəsidir. Üç övladının hər biri ali təhsillidir. Fidan balalar, altı nəvələr də baba və nənələri kimi elm təhsil pərvanələridir. Mənim babam, mənim babam gözəl insan, sevimlidir, mehribandır, 120 il yaşayasam, desəm ona yenə azdır. Atam, anam, qardaş bacım bir yana, babam kimi baba olmaz dünyada, amandı qoymayın gözdə yar ona, babam kimi baba olmaz dünyada. Qızları çox istəyir xətrini. Qoymayın qırsınlar gülün çətrini, ailəmiz də ondan alır ətrini. Babam kimi baba olmaz dünyada. Biz çox xoşbəxt bir ailəyik. Mən hamıya, bütün gənclərə belə gözəl ailə arzu edirəm. Mən özüm də ziyalı ailəsindən çıxmışam. Atam şair olub, məhəm də müəllim olub, musiqi müəllimi. Anam isə müəllim olub yenə də. Bacılarım da, hamımız ümumiyyətlə ailəmiz ziyalı ailəsidir. Yahya müəllimdən ötürü Gülbəniz xanım təkcə həyat yoldaşı deyil, həm də iş yoldaşıdır. Uzun illərdir ki, Yahya müəllimdən birgə gənc nəslin savadlanması, təlim tərbiyəsi ilə məşğuldular. Bəzən daşlı kəsəyli, bəzən güllü çiçəyli bu həyat yolunu əl-ələ verib birgə addımlayırlar. Ömrün yeni baharı gəlib, yollar hamar, ətraf güllü çiçəklidir. Yaşamağa dəyər, özü də çox yaşamağa.